Salam əziz izləyicilər. Gəlmişik Ağdam rayonuna. Şəhidlər xiyabanı ziyarət edirik. Bura Ağdam rayonunun birinci şəhidlər xiyabanıdır. Allah kəmi şəhidlərimizə rəhmət eləsin. 28-28-ci ay 2023-cü il. Gəlin gedək şəhidlərimizi ziyarət edək. Şəhidlərimizin ruhuna bir dənə fatiha verək. Bismillahirrahmanirrahim. Rabbil aləmin. Rahmanirrahim. Diyakın abdu və əkin əstəyinə itinə sallam. Bismillahirrahmanirrahim. Bu Allah-u Ət. Allah-u Sələf. Ben de yarış verəm, yürət verəm, yakulləyik və nəhət. Allahümmə əsəlli ala Muhammedin və alim Muhammed. Allah sizə rəhmət eləsin, ay şəhidlərimiz. Hər birinizin qarşınızda baş əyirəm. Allah sizə rəhmət eləsin, ruhunuz şad olsun. Əziz izləyicilər, mən ilk dəfəmdir gəlmişəm bu şəhidlər xiyabanına. Ağdamı gündərər şəhidlər xiyabanını ziyarət elədim. Özümə boş bildim ki, burada şəhidlərimizin hər birisi bizim üçün əzizdir. Allah kəmi şəhidlərimizə rəhmət eləsin. Bax, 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 çəkmən. Bax, görürsən, bax, bax, şərəfsiz ermənilər, bax. Görmə, görmə. Bax. Azərbaycanın milli qəhrəmanı Allah verdi bağırıq. Allah rəhmət eləsin. Cəmi şəhidlərimizə rəhmət eləsin. Milli qəhrəman İskəndərov Əlabbas. Allah rəhmət eləsin. Qardaş, gəl bunların hamısını çəkək. Qabirəsinə, gəl bura, gəl geyinə. Gəl geyinə, gəl bunların hamısını çəkək, qardaş. Bax. Allah rəhmət eləsin şəhidlərimizə. Əziz şəhidlərimiz, əziz şəhidlərimiz. Allah ermənilərə nəyələk eləsin. Allah ermənilərə nəyələk eləsin. Bax, bizim bu şəhidlərimizin sayəsində bizim Qarabağımız birinci Qarabağ müharibəsində bu şəhidlərimiz əzizləyicilər olmaz idi. Ermənilər inanın bəlkə də geniş bir zəmirə çıxmışlar. Bax, Allah rəhmət eləsin. Bax, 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 bax. Şəhidlər xiyabanıdır. Allah sizə rəhmət eləsin. Əziz şəhidlərimiz, Allah hər birinizə rəhmət eləsin. Məzarlarınız nurlarda olsun. Əziz şəhidlər, sizi unutmaq bizim üçün ən acılı olardı. Sizi unutmaq olmaz. Ömür boyu sizin haqqınız var bizim boynumuzda. Allah sizə rəhmət eləsin. Məzarınız nurlarda olsun. Bax, cavan-cavan oğlanlardır. Bax, görürsünüz. Cavan-cavan oğlanlardır. Ağdamın, bax, bu 44 günlük vətən müharibəsində də üzü mən biləni 7000-dən çox şəhid oldu. Allah rəhmət eləsin hər birinizə. Bax, erməni şərəfsizliyi, bax, şərəfsizliyi, bax, erməni şərəfsizliyi, bax. Görürsünüz, qəbri qazıblar. Yaqub Rıza, xalqın qəhrəmanı Yaqub Rızayev. Allah rəhmət eləsin. Can Polat, Allah rəhmət eləsin. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Bax, şəhidlərimizdir. Fəxrimizdir, qürurumuzdur. Məkkəmdir mənim üçün, Mədinəmdir. Bax, bura mənim Məkkəm Mədinəmdir. Məkkəm Mədinəmdir. Bax, mənim Məkkəm Mədinəm. Bax, bura şəhidlər xiyabanıdır. Bax, bax, buradır. Valla, mənim nəyim var? İranda, Turanda, Ərəbistanda. Bax, gəlin buranı ziyarət edin. Ay, o milyonları pul xərcləyib gedənlər. Ərəbistana, Farsı. Gedib xeyir verənlər. Gəlin bax, bu şəhidlər xiyabanı ziyarət eləyin. Bax, bizim hər şeyimiz buradır, bax. Mənim üçün Məkkə də buradır, Mədinə də buradır. Bax, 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 bura. Allah sizə qəni-qəni rəhmət eləsin.
Siz her biriniz bizim fəxrimsiniz. Əziz izləyicilər, bax Ağdamın birinci şəhidlər xiyabanıdır bura. Görün necə igid oğlanlar bu məzarlarda uyurlar. Allah erməniyə ləhnət eləsin. Ay dünyanın ölkələri, ay Avropa, ay Amerikası. Bax gözünüz kör olsun, baxın buna. Görün erməni şərəfsizləri bu məzarinə günə qoyub qazıbdır. Baxın da, gəlin görsünüz, gəlin bax, bunun baxın da, öz kör gözlərimizdən görün ki, bizim məzarlarımızdan da erməni əl çəkməyib. Bizə evlər cəhənnəmə tutalım, bizim məzarlardan nə istəyiblər? Şərəfsiz ermənilər, Allahın lənəti olsun. Allahın lənəti olsun şərəfsiz ermənilərə. Can, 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 bax, can. Can, bax, belə oğlanlarımız dünyasını dəyişib. Görünəcək oğlanlar dünyasını dəyişib. Can, aşağı edim, can. Bunun da bayrağı külək vurub, düzəldim. Hə. Can, bax. Bax, Allah sizə rəhmət eləsin, əziz şəhidlər, Allah sizə rəhmət eləsin. Hər birinizin qarşısında baş əyirəm. Canım sizə qurban olsun, ruhumuza qurban olsun canım, əziz şəhidlər. Bax, bu da Ağdamın birinci şəhidlər xiyabanı. Sözdən demək olmur ilk. Bu şərəfsiz ermənilər gör bizə nə qədər zulüm verdilər. Nə qədər zulüm verdilər. Məzarlarımızı qazırmışlar. Qızıl diş axtarmışlar. Ay şərəfsiz ermənilər. Allah sizə lənət eləsin. Allah sizə lənət eləsin. Ağdamın şəhidlər xiyabanı. Bu da lövhəsi. Əziz izləyicilər, sağ olun, var olun. Hər birinizə təşəkkür eləyirəm. Həqiqətən danışmalı deyilik. İnsan baxdıqca nə bilməyik. Belə bu insanlar, belə oğlanlar dünyasını dəyişibik. Adam yaşamaq istəmir bu həyatda. Allah sizə rəhmət eləsin. Əziz əmlərim, axsaqqal əmlərim, qardaşlarım, dayılarım, əziz xalqımın igid oğlanları, qəhrəman qızları. Allah sizə rəhmət eləsin. Dədəyim valla, Allah ermənilərə də nəhlət eləsin. Burada da çəkilişimi dayandırıram. Allah bir daha şəhidlərimizə rəhmət eləsin.